bura gelmemişten evvel böyle bir haber de eşittik ki hemen o terörist Mirzayan'ı demeli Rusya sümeramlıları Ermenistan tarafı yani separatçılara teslim etmeye hazırlaşır. Eğer bu baş verecekse indiki bu dakikaya kadar herhangi bir resmi malumat yoktu. Bu baş verecekse açığındayım ki Azerbaycan tarafı resmi olarak Rusya sümeramlılarının derhal Azerbaycan arasında gitmesini talep etmelidir. Değerli izleyiciler, Kanal 13'ün efirinden her birinizi salamlayıram. Efirde ben Şamu Emin sizinleyim. Bugünkü konağım ise Polkovnik Üzeyir Cəfərovdur. Üzeyir Bey, hoş gördük sizi. Teşekkür ederim davetinize göre Şamu Bey. Ben teşekkür ederim geldiğiniz için. Üzeyir Bey, bugünlerde bilirsiniz ki artık Qarabağda səhv etməmsə ermənilərin 3-cü təxribatıdır. Qələbəmizin il dönümü günündən bəri. Bu halda Azərbaycan hökuməti rəsmi Bakı əməliyyatlara başlamalıdır mı? Çünki bugün hər kəsi bu sual düşündürür. Tamamilə haqlısınız və son vaxtlar ümumiyyətlə, yəni erməni o tör töküntüləri, hansılar ki haqqında bir müddət bundan əvvəl də mən sizin verdiğiniz imkandan istifadə edib demişdim. Yəni onlar xeyli fəallaşıblar və nəzərə alsaq ki, əvvəlki aylarda ümumiyyətlə hər hansı bir aktivliyi olmayan həmin o tör-töküntülər Rusiya sülhməramlılarının xeyir duası ilə son vaxtlar azğınlaşıblar. Və hətta bu günləri yəni, o baş vermiş məlum hadisə ümumiyyətlə yəni, bütün əsəbləri tarıma çəkib. İndi hələ bura gəlməmişdən əvvəl belə bir xəbər də eşitdik ki, həmin o terörist Mirzayanı deməli, Rusya sülhməramlıları Ermənistan tərəfə, yəni separatçılara təslim etməyə hazırlaşır. Əgər bu baş verəcəksə, indiki bu dəqiqəyə qədər hər hansı bir rəsmi məlumat yoxdur, bu baş verəcəksə, açığındayım ki, Azərbaycan tərəfi rəsmi olaraq Rusya sülhməramlılarının dərhal Azərbaycan ərazisindən getməsini tələb eləməlidir. Çünki 3 hərbi qulluqçumuzun yaralanması Azərbaycan ərazisində bu terörist hansı ki, artıq bir neçə saat onunla bağlı görün nə qədər məlumatlar var. Əlində silah, Ermənistan silahlı birləşmələri ilə ərazimizdə deməli törətdiyi hərəkətlər, bütün bunlar tam əsas verir ki, o Azərbaycan qanunları ilə deməli mühakimə olunsun və məsuliyyətə cəlb olunsun. İndi biz bunu yaxın saatlarda yəqin ki biləcəyik və bunun nə qədər həqiqət uyğun olub olmamasını yəqin ki, hər kəs bununla bağlı məlumat alacaq. Ümumiyyətlə, son vaxtlar onların fəallaşması, xüsusən bu Ermənistan Müdafiə Naziri Arşak Karapetyanın Dağlı Qarabağa, belə deyək də, keçmiş Dağlı Qarabağa, yəni ərazilərimizə o qeyri-qanuni səfərindən sonra başladı. Bu da, deməli, Ermənistanın Müdafiə Nazirinin Moskvaya səfərindən öncə yəni baş verdi. Aydın məsələdir ki, hər vəclə rəsmi Moskva ilə Ermənistan çalışdı ki, bu üç tərəfli görüş hansı ki planlaşdırılırdı, hansının ki haqqında Rusiya rəsmiləri də əvvəlcədən məlumat da vermişdilər. Zaten buna hazırlıq da gedirdi. Bəli, mediada bu barədə məlumat gəlmişdi. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov yəni məlumat vermişdi ki, belə bir görüş planlaşdırılır. Sonra nəysə artıq yəqin ki buna bildirdilər ki, biraz barıtı az eləmək lazımdır. Dedi ki, video konferans şəklində görüş olacaq. Sonra isə bu həyasızcasına utanmadan yəni bəyan elədi ki, belə bir görüş planlaşdırılmır. Düzdür. Hər hansı bir hazırlıq gedir, belə bir fikir səsləndirdi. Siz bu artıq neçənci dəfədir ki, onların sadəcə regiona tamam başqa məqsədlər üçün soxulduğunu, yəni gəldiyini deməzdim, soxulduğunu yəni sübut edir. Başqa ad demək mümkün deyil. Bilirsiniz, Şamu Bey, hörmətli izləyicilər də, yəni bizi izləyən, indi bundan sonra izləyəcək insanlar artıq görürlər ki, Rusiyanın bölgədə tamam başqa niyyətləri, başqa məqsədləri var. Bu məqsədləri də özü yox, yəni öz vasalı, öz maşası Ermənistan vasitəsi ilə həyata keçirir. Baş verənlər də məhz onların xeyir duası ilədir. Mən bugünləri mətbuata səhər saatlarında verdiyim açıqlamada bu fikri səsləndirdim. Sizin verdiyiniz fürsətdən istifadə edib bir daha səsləndirirəm ki, dərhal yəni həmin o erməni tör-töküntüləri zərərsizləşdirilməlidir. Bizim insanlarımızın həyatı ilə oynamaq olmaz. Mən çox istərdim və çox arzulayıram ki, ermənilər həmin o rus əskərlərini qətlə yetirsinlər.
ve onları yaralasınlar. Belki onda ayıldılar. Zaten bundan evvel bilirsiniz de ki hadise olmuştu Rusya Sülmeramlıları ile bağlı. Yani onlara Sülmeramlı diyen de haklı olarak bizim izleyiciler bize irad bildirirler ki o necə Sülmeramlıdır ki bölgede tamam başka işlerle meşgul. Ben neye göre bunu böyle diyeyim de o hirsimle, nesebimle deyirəm ki ben çok istedim ki Rusya askerlerinin başına bir iş gelsin. Belki Rusya resmileri onda ayılsın. Üzey Bey, elə sizin de qeyd etdiyiniz kimi bundan önce de ki hadisə baş verdi. O Laçın istiqamətində 60'dan çox erməni hərbisi mühasirəyə düşdü. Ancaq Rusiyanın xahişi ilə bunların geriyə qayıtması təmin olundu. Bizim belə deyək güzəlləşd etməyimiz doğru olmadı ki hesab etmək olarmı ki bu təkrar ona görə yenidən təxribat törədildi. Tamam bəy, bu birinci hadisə deyil ki hər dəfə Rusiya xahiş eləyir. Gah teröristleri bırakın, gah ne bileyim orada hansı qələt eləyiblər Ruslar, Ermənilər bir yerdə. Buna belə deyirik, yumuşaq yanaşın. Azərbaycan yumuşaqlığı nümayiş etdirdikcə bunların ayağı yer alır. Biz bundan çəkinməməliyik. Bunu mən tam məsuliyyətimlə bəyan edirəm ki, son vaxtlar ümumiyyətlə Azərbaycan siyasi hərbi rəhbərliyi bir qədər belə deyir, humanistik nümayiş etdirdiyi şəkildə bunlar çox böyük azğınlığa yol verilir. Niyə bax Azərbaycan Müdafiə Nazirliyi yumuşaq siyaset yürüdü? Mən sizə bir şey deyim ki, yəni Azərbaycan Müdafiə Nazirliyini və yaxud da digər güc strukturlarını da günahlandırmaq düzgün olmaz. Yəni zaten onlara hansı deməli tapşırıqlar verilir, hansı göstərişlər verilir, onlar ona uyğun olaraq hərəkət edir. Ona görə də mən yəni indiki halda əgər desəm ki, yəni Müdafiə Nazirliyi üzərinə düşən vəzifələri yerinə yetirmir, biraz qeyri-səmimi olar. Desəm ki, Dövlət Sərhəd Xidməti üzərinə düşənləri etmir. Yenə də qeyri-səmimi olar. Amma yenə də mən optimistliyimi itirmirəm və gözləyirəm ki, yaxın zamanlarda yəni qəti addımlar, qəti belə deyirdi, tədbirlər görüləcək. Ümumiyyətlə, həmin o 60 nəfər əsir götürülməliydim sizcə? Azərbaycan qanunlarının pozduqlarına görə yəni hərbiçilər üzərinə düşəni etdilər. Artıq sonrakı qərarı verən rəsmi şəxslər yəni hərbiçilərə göstəriş verdilər və hərbiçilər də həmin o göstərişi yerinə yetirdilər. Üzey bəy, bu günlərdə bilirsiniz ki Rusiyanın sülməramlarının yerləşdiyi ərazidə ondan çox Rusiyanın görkəmli nümayəndəsinin büstü qoyulub, Rusiya şöhrət xiyabanı açılıb, eyni zamanda kilsə inşa olunub, Rus əskərinin abidəsi qoyulub. Ancaq buna rəsmi Bakı bir münasibətini bildirmir. İctimaiyyət narazılıq edir. Mən İctimaiyyət nümayəndəsi olaraq buna çox təəssüflənirəm və mən bayaqları elə dediyim o məsələ də sıradan adi bir məsələ deyil. Yəni onlar artıq birinci hal deyil ki, yəni bizim ərazidə kilsə, özü Xocalı kimi bir müqəddəs yerdə kilsəni tikmək, bunun çox dərin mənası var. Yəni mən indi o mənanı açıqlayıb bizim hörmətli izləyicilər və yaxud da vətəndaşlarımızı qıcıqlandırmaq istəmirəm. Biz 92-ci il Xocalı hadisələrini unutmamalıyıq. 366-cı Rus əlayının hərəkətini unutmamalıyıq. Bir digər məsələlər var. Orada Rusiya, belə deyək, hansısa görkəmli onların təsəvvüründə şəxslərə deməli abidə qoyulması və yaxud da ki onların orada barelyefinin ucaldılması bunlar yersiz hərəkətlər. Bu bilirsiniz bu sətiraltı deyilən bir ifadə var da. Bu sətiraltı Azərbaycan ictimaiyyətinə müəyyən fikirləri çatdırmaqdır. Amma mən sizə deyim ki, yəni o büstləri və yaxud da ki nə bilim heykəlləri də oradan yığışdırmaq 2 qədər asan məsələdir. Yadınıza gəlirsə hörmətli İzləyicilər yaxşı xatırlayırlar, Sovetlər dönəmində bütün SSRİ məkanını Leninin və yaxud da ki digər yəni şəxslərin deməli büstləri və yaxud da heykəlləri bürümüş. Bugünləri onun biri də Azərbaycan arasında yoxdur və şükürlər olsun ki, yəni mən o məsələdə o qədər də narahat deyiləm. Amma yersiz hərəkətdir. Yəni mən açıqın deyim ki, lazım deyildi, çünki bu ictimaiyyətdə də bir qədər narahatçılıq yaradır. İctimaiyyətdə də çox sərt qınaqlar səslənir. Ona görə mən hesab edirəm ki, yəni belə məsələlərdə Rusiya tərəfi bir qədər özünü belə deyək də təmkinli aparsa, bir qədər özünü belə deyək də qanunlar çərçivəsində, ərazisində yerləşdiyi ölkənin qanunları çərçivəsində aparsa, hər halda pis olmaz. Üzey bəy, baxın Rusiyanın bütün bu addımları Qarabağda daimi qalmaq niyyətindən xəbər verir, yoxsa necə? Bu onların çoxdankı arzusudur, Şamo bəy. Yəni bunlar gizlətmirlər. Və
Ve bu günlerde de bilirsiniz ki Rusya sürmeramlıları belə deyirdi. Mən onlara artık sürmeramlı demək istemiyorum. Hərçən artık öyrəşmiş idi, yəni belə deyirdi. Ermənistan prezidentinin yəni onların əbədi olaraq bölgədə qalması ilə bağlı səsləndirdiyi fikir Aram Sarkisyanın və Ermənistanın hazırki rəhbərliyini. Yəni bu onların arzusudur. Yoxla fikirləşirlər ki, ora əbədi gəliblər. Mən yenə də deyirəm, varlığım qədər inanıram ki, tez bir zamanda, yəni onların oradan getməsi məsələsi gündəmə gələcək. Çünki bu son hərəkətləri ilə ümumiyyətlə heç bir hörmət yeri saxlamayıblar. Ola bilsin, yenə deyirəm, rəsmilər şəkildə haradasa münasibətləri qorumaq üçün biz hər hədə diplomatik dildə bəzi fikirlərimizi ifadə edirik. Amma elədikləri hərəkətlər, atdıqları adımlar buna əsla, yəni zəmin yaratmır ki, biz deyək ki, necə deyirlər, xoş gəlmişsiniz, gəldiyiniz yerdə uzun müddətə qala bilərsiniz. Bu müvəqqətidir. Mən hesab edirəm ki, yəni Rusiya tərəfi Azərbaycanda əbədi qala bilməzdir. Proseslər, yəni bunlar belə deyək də, necə olur ki, hesablaya bilmirlər ki, bölgədə, belə deyək, dünyada baş verən proseslər imkan verməyəcək Rusiyanın Azərbaycanda, ümumiyyətlə, Cənubi Qafqazda ömürlüyü qalmağına. Gürcüstanla bağlı mən sizin verdiyiniz fürsətdən istifadə edərək bir daha təkrarlayıram. Gürcüstanın yolu haradır? NATO-dur. Bəli. Bölgədə vəziyyət tamam fərqli bir məcrada belə deyək, inkişaf edir. İstanbulda başa çatan Türk dilli dövlətlərin 8-ci forumu. Yəni onun belə deyək də nəticələri bir müddət sonra biz görəcəyik. Hətta indi baxın görün daş atıb başlarını tuturlar ki, necə olur ki, Türkmənistan kimi bir ölkə gedib o da qoşulub belə deyək də Özbəkistana, Qırğızistana, belə deyək də Qazaxıstana və belə deyək Türkiyə və Azərbaycanın yanındadır. Proses, bilirsiniz, bu ya bu prosesləri bunlar öz xalqlarını alla da gedirlər. Yəni Rusiyanın mən nəzərdə. Bəli. Rusiyanın o qədər problemləri var ki, mən bunu hər zaman demişəm və deyirəm. Bunu görməmək və yaxud da ki, bunu analiz etməmək, təhlil etməmək. Bilirsiniz, belə deyim də, yəni ki, prosesləri ya qulaq ardına vurmaqdır, kobud ifadə ilə desə. Ya da ki, bilə-bilə ki, sən uçuruma gedirsən, eyni zamanda o yora gedən özünə yol yoldaşı axtaran bir variant kimi, Rusiyanın bölgədə uzun müddətli qalması mümkün deyil. Onların yeganə burada, belə deyək, vassalı, o belə deyir, hərbiçi dili ilə desək, o bir ifadə var, kobud ifadə. Yəni onların o maşası, çumosu Ermənistandır. Necə istəyirlər, onu elə də istifadə edirlər. Amma bu da uzun müddətə davam edə bilməz. Baxın, görün, iki gün bundan qabaq, həmin o Rus propaganda maşınının, belə deyir, təbliğat maşının başında dayanan Salavyovla, deməli, Yevgeni Satanovski daş atıb başını tuturdular ki, deməli, necə olur ki, Ermənistanda Rusiyaya qarşı miting təşkil olunur. Biz sizi xilas elədik, biz sizi türklərin əlindən, biz sizi Azərbaycanın əlindən xilas eləmişik. Siz kimsiniz ki, elə belə də deyir, siz kimsiniz ki, orada miting təşkil edirsiniz, Rusiyaya qarşı fikirlər səsləndirirsiniz. O bilirsiniz, o məşhur ifadə var idi, Rusiya öz çəkdiyi əllərini bizdən çək. O ifadəni bunlara xoş gəlmir. Əslində qalsa, indi düşmən də olsa, düşmən açıq ifadə edir ki, Rusiyanın Qafqazda çox kirli, çikli əlləri var. Amma eyni zamanda həmələ idilər. Bilirsiniz necədir? Bu Ermənistandır, mən başa düşürəm. Amma Şamon Bey, siz sual verdiniz, yəni o əbədi burada qalmaq məsələ mümkün deyil. Yəni mən sizə yenə deyirəm, kiminsə hətta belə bir ideyası, arzusu olsa, 5-ci kolondur, Rusiyada biznesi olan və yaxud da Rusiyada marağı olan və yaxud da Rusiyada xidmət edən və yaxud da yaşayan insan bunun bir perspektivi yoxdur. İndidən deyirəm ki, yəni yaxın illər üçün tamam fərqli bir mənzərənin şahidi olacaq. Rusiyanın burada qalmağını istəyən öz qüvvələrimiz varmı, daxili qüvvələrimiz varmı? Valla o bir ifadə var, deyirlər yazıqlar olsun həmin adamlara. Rusiyanın burada qalma, Rusiyadan bunlar nə görüblər? Yəqin Natasha Masha yadlarına düşüb ona görə, çox üzr istəyirəm ifadəmə görə. Bizim bəzi ailələrdə Rusiyadan olan xanımlar da var, ailə üzvü var və yaxud da ki dostları, qohumları var. Mən onun əsl əleyhinə deyiləm və heç onu da təbliğ deyiləm. Sadəcə olaraq bu həyatdır. Yəni mən kiminsə şəxsi həyatını gündəmə gətirmirəm. Sadəcə demək istəyirəm ki, hər dəfə biz bu məsələni gündəmə gətirərkən sosial şəbəkə üzərində
tənqid yox ha, təhqirlər yazırlar Şamo bəy. Çox belə tərbiyəsiz, öz ailə tərbiyələrinə uyğun olaraq təhqirlər yazılır. Biz o təhqirlərə layiq deyirik. İkinci də geç o təhqirlər bizim belə deyir, yer kimi yanımızdan ötüb keçir. Çünki biz Azərbaycanı təmsil edirik, Azərbaycan insanının problemini gündəmə gətiririk. Və səsləndirdiyimiz fikirlər də nə Şamo bəyin, nə Üzeyirin, nə digərinin fikirləri deyil. Yəni bu bizim narahatçılığımızdır. Görüntə Azərbaycan xalqının narahatçılığıdır. Üzeyir bəy, bu günlərdə bilirsiniz ki, baş separatçı Araik Aratunyan mülki insanların da Qarabağda silahlanmasından söz açıb, bundan sonra ermənilər daha da ruhlanıblar. Baxın, bu mülki insanların silahlanması baş verərsə, ermənilərin yenidən müharibə etmək riski yaranır mı? Müharibə deməzdim, yəni o öz erməni xislətinə uyğun olaraq o terrorist hərəkətlərin, eləməklərin davam etdirəcəklər. Əvvəla Araikın o çıxışından sonra, o fikrindən sonra Rusiya sülhməramlıları iki qapaz öz başlarına vurmalıydılar ki, sizin nəzarətiniz altında olan bir belə deyir, yaramaz belə fikirlər səsləndir. Mən yenə də deyirəm, deyir ağacın iki başı olur. Bir başı əgər onlar Azərbaycan üçün nəzərdə tutublar, ikinci başı elə Rusiya sülhməramlıların özünə dəyəcək. Mən bunu bugünlərdə səhər-səhəri bir daha yəni mətbuata açıqlamamda dedim ki, bizim çalışdığımız elə həmin o bədbəxt Rus İvanına görədir. Çünki orada əgər silahlanma davam eləyəcəksə, o silahın bir gün, yəni təkcə Azərbaycanlıya yox, orada bizim duran hərbi qulluqçuya və yaxud da mülki vətəndaşlarımıza deyil, Rusun özünə yönələcək, özü haqlı olaraq yönələcək. Deyir, özü yıxılan ağlamaz, ataların bir sözü var. Biz bunu dəfələrlə demişik. Bir ildən çox vaxt keçir. Bunlar barmaq üstə vurmayıblar ki, bir hansısa iş görsünlər. Aydın məsələdə, Şamo bəy, bu hörmətli izləyicilər də bunu görürlər. Bunların məqsədi, məramı aydındır. Bunlar bura iş görmək üçün gəlmirlər. Bunlar bura caynağın atıb, bəzi işlərini həyata keçirmək üçün gəliblər. Bu da müvəqqətidir. Mən şəxsən, yəni, bunu demişəm, deyirəm, deyəcəyəm. Müvəqqəti nə qədər üzr istəyəm? Baxın, bunların bilirsiniz ki, vaxtına 4 il vaxt qalıb, 1 il tamam oldu artıq. Bu 4 ildən sonra bu sülh məramlıları buradan çıxartmaq mümkün olacaqmı? Ola, kimdir ki çıxmasınlar, Şamo bəy? Azərbaycan xalq... Gediş, proses başqa şey deyil, orada tamam yerləşirlər. Əzizim, hələ bizim xalq da, mən o, bu yaxınlarda o fikri səsləndirdim, buradan da bir daha deyirəm. Bizim xalqda bir balıcı eyfariya var, amma bəzi prosesləri çox təəssüflər olsun ki, mən düz deyir, biz xalqın nümayəndələrindən biri kimi. İndi mən bugün belə deyim də, bütün prosesləri maksimum çalışıram ki, incəliyim, nəzarətim altında saxlayım. Çünki mən bu işlərlə maraqlanıram. Çünki bu bilavasitə mənim belə deyim də, peşəmə və yaxud da ki, işimə aid olan işlərdir. Ona görə maraqlanıram. Bizim insanlarımız təəssüflər olsun ki, hələ bəzi məsələləri, prosesləri belə deyim də, diqqətdən qaçırırlar. Amma Azərbaycan xalqı, yəni tələbin irəli sürəndə, bilirsiniz ki, Azərbaycan xalqı zaman-zaman bu 90-cı illərdə də olub, sonrakı illərdə də olub. Məsələni kəskin qoyandan sonra burada heç bir Rus qalmayacaq. Mən isə yenə də deyirəm ki, mən Rusiya sülhməramlılarından söhbət edirəm. Rusiya, Azərbaycan, Azərbaycanda yaşayan Ruslardan söhbət gedmir. Sadəcə olaraq, bilirsiniz necə, bizi narahat edən çox məsələlər var bu günləri gündəmə gəlir. O məsələləri biz həll eləməliyik. Biz o problemləri bizim sonrakı nəsil üçün saxlaya bilmərik. Sonrakı nəsil deyəndə bizim övladlarımızı mən nəzərdə tuturam. Ona görə də mən üzərimə düşən missiya ondan ibarətdir ki, həm məlumatlandırım, həm də ki, fikirlərimi bildirim. Düzdür, son vaxtlar bizim o, bilirsiniz, bir neçə ay bundan qabaq o səsləndirdiyimiz o aktivist fikirlər. İndi yenə də deyirlər, nə oldu, sən o vaxtı belə deyirdin. Bilirsiniz, biz hesablamışdıq. Biz düşünürdük ki, bunlar müəyyən adımlar atacaq. Amma gördüyümüz mənzərə bir qədər fərqlidir. Ona görə biz bu günlərin narahatçılığımızı dilə gətiririk. Yaxşı olsaydı, yəqin ki, yaxşıdan danışardıq. Əgər bu günləri Azərbaycanın əskəri, avtomatla dayanan, posta dayanan əskərinə belə deyək, qumbarayla erməni terroristi hücum çəkirsə, bu nə deməkdir? Bu günün günorta vaxtı sənə, belə deyək də, o əlcə atmaq kimi bir hərəkətdir. Ona görə, yəni bugün reallıq nədir, onu deyirik. Amma onu da unutmuram ki, artıq hiss edirəm, yəni sosial şəbəkə üzərində, bizim telekanallar üzərində bu məsələni artıq təkcə biz, ictimaiyyət nümayəndələri deyil, Milli Məclis üzvləri, Azərbaycanın tanınmış insanları artıq dilə gətirirlər, Azərbaycanı istəyən qüvvələr bu məsələni dilə gətirirlər. Ona görə mən şəxsən bu məsələdə o qədər də, yəni belə bədbin notlara köklənməyin tərəfdarı deyiləm.
Bu narahatçılığı demeliydi. İndi mən durub burada hər şey, o rusların sözü var. Все хорошо, прекрасная маркиза deməməliyəm. Nə var onu deyirəm. Ona görə də reallıq bu günlər var. Noyabr ayının, belə deyək də, 13-ünə olan vəziyyət bundan ibarətdir ki, təəssüflər olsun ki, bu günləri regionda tamam başqa işlərlə məşğuldurlar. Və məqsədləri də bu məsələni uzatmaqdır. Bu məsələni uzatmaqla, ermənilərin əli ilə bu məsələni uzatmaqla bizə müəyyən problemlər yaratmaq istəyirlər. Amma yenə də deyirəm ki, Azərbaycan xalqı yəni bunu uzun müddət həzm eləyə bilməz. Necə olur? Mənim övladım ora gedir, işğaldan azad olmuş ərazidə xidməti vəzifələrini yerinə yetirir. Hansısa Rusun göz yumması nəticəsində gəlib erməni ona ya qumbara atır və yaxud da ki, güllə atır. Fərqi nədir? 3 Azərbaycan oğlu yaralanıb. Allah şəfa versin. Çox şükürlər olsun ki, belə deyək də, biraz belə Allah qoruyub. Amma başqa ağır fəsad da ola bilərdi. Biz bu günləri 3 əskərimizin Allah uzağı üçün şəhid olmasından danışa bilərdik. Niyə olmalıdır? Və ümumiyyətlə, yəni o prosesin qarşısını almağa, Şamo bəy, Azərbaycanın əlində bir neçə saatlıqdır. Bəlkə də bir neçə günlüyüdür. Yəni girir, antiterror əməliyyatını keçirir, təmizləyir. Ondan sonra, deyirsiniz, Azərbaycan daxili qoşunları, Azərbaycan Daxili İşlər Nazirinin əməkdaşları orada vəziyyəti tam şəkildə nəzarət altına alır. Bunu həll eləmək Azərbaycan üçün 2x2 qədər asandır. Sadəcə olaraq, belə deyək də, Rusiyanın bu kobud hərəkətləri, Rusiyanın kobud müdaxiləsi, belə deyək, regionda hələ də gərginliyin davam etməsinə şərait yaradır. Sizin proqnozunuz nədən ibarətdir, Zühur bəy? Bu proseslər, ermənilərin təxribatları davam etsə, antiterror əməliyyatları başlayacaq mı, yoxsa? Mən sizə deyim ki, Azərbaycan Rusiyanı məcbur eləyəcək ki, sülhməramlılar adı altında olan o silahlı birləşmələr yaxın vaxtlarda müəyyən hərəkətə keçsin. Biz məcbur eləyəcəyik onu. Biz onlara imkan verməyəcəyik ki, onlar burada gəlib, nə bilim, özləri üçün uşaq bağçası tiksinlər, erməni, nə bilim, haqçıları ilə, nə bilim, 1000 dənə hoqqadan çıxsınlar. Gəlmişsən vəzifə borcunu yerinə yetirmək. O, rusların elə öz sözü var. Bu, dobrun öz vəzifə borcuları yerinə yetir. Vəzifə borcu da çox asandır. O məsələni onlar həll eləyə bilərlər, həll etməlidirlər və biz onları məcbur edəcəyik ki, həll etsinlər. Həll etməyəcəkləri tədbirdə o qulağından tuturları vızıldadırlar. Elə o şəkildə də vızıldadacaq. Mən bunu deyəndə bəziləri başlayırlar ki, bu qanqan deyir, ruslarla. Rus kimdir ki? Mən bugün nə deyim? O da bizim kimi bir insandır. Onun ağlı, onun dünya görüşü, düşüncəsi məndən heç vaxt artıq ola bilməz. Nəyə görə deyirəm məndən? Mən deyəndə yəni Azərbaycan vətəndaşım mən nəzərdə tuturam. Ümumiləşdirilmiş şəkildə deyirəm. Nə deyir o? Başqa yemək yeyir və yaxud da başqa havanı odur. Bizlə eyni havanı, eyni belə deyək də, məkanı bölüşdürəndir, bizim fərqli-fərqli belə deyək də, yerləşdiyimiz ərazi var. Allah Taala bu xalqa hər şeyi verir. Valla yeraltı, yerüstü sərvətini sağa da baxırsan sərvətli, sola da baxırsan sərvətli. Nə olub bizə? Ağlımız çatmır. Biz özümüz öz problemlərimizi həll etmək gücündəyik. Sadəcə olaraq biz biraz ürəyimizin yumşaqlığından, ürəyimizin sadəliyindən gəlib oturublar boynumuzda. Belə də davam eləyə bilməz. Mən bunu şəxsən həzm eləyə bilmirəm və həzm etməyəcəm. Kim həzm eləyir, özü bilər. Amma mən bu məsələni, yəni deyirəm ki, Azərbaycan xalqı zərrə qədər də olsa həzm etməyəcək və Ermənistanı da yerində 30 duracaq, yəni o separatçı dörd öküntüləri. Rusiyanı da ağıllandıracaq. Rusiya əvvəlki Rusiya deyil. Yəni hələ də bəzilərinin ağlında, nə bilim, orada qoşun yığdı. 35 min Ukrayna sərhədinə yığıb, nə bilim, 5 min ora yığıb, qoy yığsın. Nəyəcək? Dünya ilə dünyalıq eləyəcəksən. Bugün dünya da dəyişib, çox şeylər dəyişib. Gördüyü də, bilirsiniz, neçə il idi tərifləyirdilər ki, Ermənistana o qədər silah verib, sursat verib, axırı nə oldu? Deyir, belə deyir də, Ağ şəhərdə o qənimətlər parkında gəlsinlər, baxsınlar. Hələ də həzm eləyə bilmirlər ki, onların o texnikaların cəhənnəmə vasilə eləyib. O doğrudur Zeyir bəy, amma himayədəri çoxdur Ermənistanın. Bilirsiniz ki, bu günlərdə hətta bu Lavrovla, Şoygu fransalı həmkarlarınla da danışıblar bu Qarabağ məsələsindən bağlı. Himayədəri bir deyir ki, Amerika himayədəri, Fransa himayədəri, Rusiya himayədəri, amma Azərbaycanın himayədəri kimdir? Tək əsas Türkiyədir. Ağ bayraq qaldıraq. Mən sizə yenə də təbii ki, yox, mübarizə aparmalıyıq. Qardaş, həyat mübarizədir. Həyat mübarizədir. Haqqını belə deyək, qorumaq üçün mübarizə aparmalısın. Kimliyindən asılı olmayalım. Mən sizə bir dəfə ilk verilişlərdə də demişdim. Baxırsan, meydana o Yaponiyada o məşhur döyüş var, Suami görüşləri var. Bilirsiniz də, yəni o ağır çəkirlər çıxırlar meydana, döyüşlər aparırlar. Yenə də deyirəm ki, bəzən elə olur ki, cılız,
belə deyir, ağıllı fənd işlədərək mən indi biraz misalı ola bilsin uğurlu gətirmədim. Amma o ağıllı fəndən həmin o yekəpəri elə belini yerə qoyur. Ona görə də Rusiya, indi Rusiya var deyə biz nə etməli? Biz sakit oturmalıyıq. Sakit oturduğunuzda gördüyümüz mənzərə. Əksinə daha da mübariz olmalıyıq. Yəni mən o sadə dillə desə deyir ölənləriniz rəhmi. Biz də ona çalışmalıyıq, biz də ona çalışırıq ki, Azərbaycan xalqı biraz mübariz olsun. Azərbaycan xalqı öz haqqını Rusiyadan tələb eləsin. Rusiya özü gözəl başa düşür. Sadəcə olaraq siz bayaqları Lavrovla, deməli Şoyğunun adını çəkirsiniz. Olsun da, nə olsun? Mən başa düşürəm. İndi bu dünyanın hələli, belə deyək də, söz sahibi olan ölkəsindən biridir. Bizim hörmətli Türkiyə prezidenti, qardaş dövlətin prezidenti dedi, dünya 5-dən ibarət deyil. Yəni o Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasını nəzərdə tuturdu. Yəni təkcə 5 nəfər bu dünyanın taleyini həll etməməlidir. 5 nəfər orada kefi istədiyi vaxt veto qoyur, kefi istədiyi vaxtda necə deyirlər, istədiyi məsələni gündəmə gətirir. Şükürlər olsun Azərbaycanın, şükürlər olsun ki, qolumuz, qanadımız biraz açılıb. Əvvəla yenə deyirəm ki, məsələni həll eləmişik. Məsələni sona çatdırmalıyıq. Şükürlər olsun ki, bu günləri tərəfdaşlarımız da az deyil. Sözsüz ki, onların arasında qorxaqları da var. Nə bilim, iqtisadi vəziyyəti o qədər də güclü olmayanı da var. Amma şükürlər olsun ki, əvvəlki vəziyyət də döyürüşəm, o be. Və dünya da dəyişir. Çox dəyişibdir. Dünya çox dəyişir. Bilirsiniz, o proseslər arta-arta gedir. Mən burada indi yalanlar... Amma sadəcə insanları narahat eləyən, Qarabağda Rusiyanın, baxın, bu qeyd elədiyim o büstüdür, heykəlləri qoymasıdır, kilsə açması, inşa etməsidir. Bunlar insanları narahat eləyir. Bölüşürəm, o baxımdan. Bölüşürəm və hörmətlə deyir. Yanaşıram və necə deyilə bir oğul kimi, Azərbaycan vətəndaşı kimi baş ayıram hər bir onun narahatçılığının qarşısında. Amma eyni zamanda biz onu da unutmamalıyıq ki, biz hər şeyi ağılla eləməliyik. Hər şeyi deməliyik. Bilirsiniz, sustuqca elə bilir ki, sən prosesləri görmürsən, prosesləri incələməyi bacarmırsan. Biz şükürlər olsun ki, prosesləri də görürük, prosesləri incələməyi də bacarırıq və inşallah yenə də deyirəm ki, bu günləri sizinlə danışdığımızın bir müddətdən sonra tamam fərqli bir mənzərənin şahidi olacaq. Siz elə bilirsiniz ki, Azərbaycan xalqı elə nə bilim, ay bu Putindir, ay nə bilim bu Şoyğudur, bu Lavrovdur və yaxud da kimdir, ona bağışlayandır, elə şey yoxdur. Elə şey yoxdur. Mən şəxsən elə bir narahatçılığı hiss eləmirəm. Sözsüz ki, narahatçılıq o mənada var ki, bəli, bunlar gətirib burada, nə bilim, mənim evimin yuxarı başında hansısa bir özünün saydığı, heç bizim heç birimiz tanımırıq, gətirib ora heykəl qoyur, nə bilim, orada park salır. Sən bura müvəqqəti dəvət eləyiblər, bu bilsin nəyə oxşur. Sən evi kirayə verirsən, gəlirsən, görürsən ki, o kirayənişin evi, belə deyək də, altını üstünə çevirib, üstünü altına çevirib, istədiyini eləyir. Halbuki sən oraya müvəqqəti gəlmirsən. Ona görə də sən o müvəqqəti yerdə özünü də elə aparmalısan ki, yəni sonra ev yiyəsi narazılıq bildirməsin. Ev yiyəsi də hal-hazırki şəraitdə Azərbaycandır. Azərbaycan nə deyəcək, o da olacaq. Amma erməni silahlı qüvvələri də çıxarılmır əraziden, problem bəy, ondadır. Bizim bu tələbimiz... halda da mülki əhalinin ora qayıtması necə olacaq? Bu özü də bir sualdır. Amma... Bugün hərbçimizə güllə atılırsa, sabah da mülki əhali köçəndə orada necə yaşayacaq? Mən düşünmürəm ki, Azərbaycan dövləti və yaxud da ki, belə deyək də, rəhbərlik, o yaramazlar orada silahlı olduğu halda ora vətəndaş köçürəcəklər. Köçürülən təqdirdə də insanlarımız nə lazımdır onu eləyəcəklər və tələb də qoyacaqlar və haqlı tələb olacaq. Orada belə deyək, kamikaze deyir ki, bizim insanımız geçsin orada hansısa bir bu erməninin belə deyək də, iki addımlığında yaşasın və hər anda həyatı təhlükə altında olsun. Mən elə bir yəni lüksü nə özümə, nə də hər hansı bir Azərbaycan vətəndaşını heç arzulamıram və düşünmürəm elə bir şey olsun. Amma sözsüz ki, bizi bu müəyyən məsələləri indi həll eləməliyik. Bayaqları verilişin əvvəlində də bir məsələyə toxundum ki, bunlar get-gedə azğınlaşırlar. Əvvəllər Ermənistanın rəsmilərindən heç kim, belə deyək də, o separatçılar olan əraziyə, Rusiya sülməramlarının o başı batmamış, belə deyək də, o birləşmənin ərazisinə gəlmirdi. Avşıq Karapetyan gəldi, Serj Sarkisyan gəldi, Robert Kaçaryan gəldi, digərləri gəldi. O artıq ayaqları yerə açır. Halbuki, yenə deyirəm ki, bunlar buraxmamalıdırlar o. Bıraxmamalıdır, çünki Azərbaycanın icazəsi olmadan, bunu dövlət başçısı deyib, Azərbaycanın icazəsi olmadan heç kim ora bıraxmamalıdır. Bıraxırlar,
Ev yoktur. Yani biz de değil, her bir karanlık gecenin bir ışıklı gündüzü olduğu gibi ben de varlığım kadar inanırım ki orada da kayda kanun olacak. Biz imkan verebilmeliyiz. Bilirsiniz bu yara gitgide büyüsün. Biz zamanında 88. yılda biz düşünürdük ki o yaramaz Garbaçov etrafında olan Şahnazarovlar ve diğerleri, orayı ise Garbaçova'nın o Ermeni sevgilileri, hansılar ki ona böyle deyir, bahalı taşkaş o brilyantlar böyle deyir, hediye edirdi. Onlar o yaramazcasına bu meselelere göz yumdular. O yara şişti, sonra o separatçılar büyüdü. Ne bileyim orada Gukasyanlar, ne bileyim Petrasyanlar, diğer yanlar emele geldiler. İndi de bu arayık meselesi. Bakın görün Azerbaycan'ın böyle diye aktarışa verdiği adam şimdi böyle değiller. Aktarışa veribilir. Herçen ki ben artık müeyyen benim dahilinde şüpheler yaranır ki aktarışa verilen adamı niye Rusya Federasyası saklayıp Azerbaycan'a tehdit vermiş? Ele problem onda. Ona göre de yani biz işimizi ele kurmalıyız ki yani o sonradan bizim vatandaşlarımız için herhangi bir problemle müşahit olunmaz. Ben şahsen bir vatandaş olarak buradan bir daha müraciət edirəm rəsmilərə ki, tədbirlər görülməlidir, həmin o silahlı birləşmələr zərərsizləşdirilməlidir. Yaşayırlar ərazimizdə, yaşasınlar. Vətəndaşlıq istəyirlər, yaşasınlar. Amma heç kim, yəni mənim evladım da ora gedib gəlir, mənim doğmalarım da orada xidmətdədirlər. Bu günləri, yəni belə deyirik, birbaşa həmin o nöqtələrdə xidmətdədirlər. Fərqi nədir? Mən əgər yenə də deyirəm ki, özümkülərindən danışıram, mən özümkülər deyən yerdə hamısı özümüzkilərdir. Yəni Azərbaycanın başı ayağı yoxdur. Yəni acın. İstər qərbi olsun, istər cənubi olsun, istər şimalı olsun, cənubi, fərq etmir. Ona görə də biz öz övladlarımızın rahat həyat və fəaliyyətini təmin etmək üçün Rusiyadan tələb eləməliyik ki, ya sən qayda-qanun yaradacaqsan ya da ki o çox üzr istəyirəm ifadəmə görə xoş gəldin komandası veriləcək. Çox sağ olun, Zeyir bəy, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, Şaman bəy.